İkinci dəfədə Çingizi havalimanında qarşılayırıq. Həqiqətən də Azərbaycanın fəxridir. Çox möhtərəm titulu sahib oldu, kəməri bir daha təsdiqlədi. İnşallah gələcək yarışlarında uğurlar arzulayırıq. Motivator komandası sağ ol. Hər zaman biz idmançıları dəstəkləyib və bizləri yanındadır. Bizim fəxrimiz şempion oldu. Dünyada birinci liqada, One FC-də. Bugün də təbrik edirəm Çingizi. Mənim döyüşüm də inşallah mən də One FC-yə kontrakt bağlayıram. Orada döyüş olacaq. İstəyirəm bu ilin axırında bir döyüşüm One FC-də olacaq inşallah. Kəmərin müdafiəsinə reytingdə birinci olan Marat Qriqaryan namizəd idi. Ona görə də bu döyüşə biz uzun müddətdə hazırlaşırdıq. Çingizlə həm Marat Qriqaryan neçə ildir dünya reytingində birinci olan idmançıdır və Glory dünya seriyasında öz titulunu 5 ildir qorudu. Yəni çox təhlükəli idmançıdır. Döyüşə də baxsanız görsəsiniz ki, daim 5 raundu Çingizi pressingdə saxlayırdı. Çox gərgin keçdi döyüş, amma yenə də Çingiz, yəni Çingiz olduğunu göstərdi. 6 ay bundan qabaq mən demişdim ki, mən ürəkdən bir döyüş istəyirəm. O döyüş də Marat Qriqaryanla idi bu kəmərə görə. Ma bu döyüş lazım idi, bu döyüş bizim vətənimizə lazım idi. Mən ürəkdən bu döyüşü qalib oldum. Özümün millətimə görə bir döyüş Azərbaycanda, Belarusiyada, bir də Rusiyada 3 dənə döyüş aparmaq istəyirəm. Ondan sonra da kariyeramı završit.